Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük sizləri və bugün də Sola öz efirini davam etdirir, başlayır və hər kəs ekran qarşısına əyləşsin. Çünki bugün də çox maraqlı bir qonağımız var. Mən də çox böyük məmnuniyyətlə bax, bu qonağımızı təqdim edirəm. Gənc və çox istedadlı xanım müğənnimiz Yaqut Nəriman gəlir. Xoş gəldiniz, buyurun. Gözlerim seni,
Teşekkürler. Çok sağ olun. Bir daha salam edirəm Siyabi xanım. Çok güzel bir repertuarla başladık. Ve çok yüksek seviyede de musiqiçilerimiz müşahid elədi. Hamısı salamlayırıq ürəkdən. Xüsusilə də mən istəyirəm siz elə sözlə də tamaşaçılarımızı buyurub salamlayasınız. Buyurun. Çok sağ olun Ayaz Bey. Mən də sizi salamlayıram. Çok sağ olun. Sizin simanızda bütün kollektivi, bütün lider televiziyasının bütün rəhbərliyini çok sağ olun. Çok teşekkür ederim ki, beni öz grupumla bura dəvət etmişsiniz. Teşekkürler. Ve elə yeri gelmişken istəyirdim musiqiçilerimizi təqdim eləyək. Elə tamaşaçılarımız da bilsinler. Təbii ki, Azəri qrupu və Azəri qrupunun bədi rəhbəri Bahadur Qasımlı. Çok güzel. Skripkada Ələkbər, Qarmon İlyas, Bongi Nahid, Udami, zərb alətlərini. Zərb alətləri İskəndər və sintezatorda İlkin. İlkin qardaşımız. Hoş gəlmisiniz. Hamınızı salamlayıram ürəkdən. Və sözsüz ki, biz musiqiçi olduğumuzdan irəli gələrək musiqiçilərimizi mən tanıyıram ya və ona görə də əminliklə deyirəm ki, bugünkü proqramımız elə Yaqut xanımın gözəl ifası ilə də çox yüksək səviyyədə olacaq. Amma elə mən istəyirdim proqramımızın əvvəlindən sizin nəzərinizə çatdıraq bizim əlaqə nömrələrimiz, hörmətli tamaşaçılarımız. Bizim nömrələrimiz 0999-888-dir. Görürsünüz. Bax bu nömrələri buyurun zəng eləyin. Yaqut Nəriman bizim qonağımızdır. Ona öz ürək sözlərinizi və ya suallarınızı bax bu nömrə vasitəsilə bizə bildirə bilərsiniz. Yaqut xanım, istərdim ki xüsusi bir tanışlıq bugün solada baş versin. Yəni sənətə gəlişiniz, sənətə həvəsiniz necə yaranıb? Bütün bunlar barədə siz bizə məlumat verərdiniz. Buyurun. Təbii ki, hər bir sənətçi kimi mənim də uşaq vaxtlarından arzum oxumaq olub. Başlamışam oxumağa. 5-6 yaşımdan oxumuşam. Öz fəaliyyətlərinə illərində çıxış eləmişəm. Təbii ki, tədbirlərdə olmuşam. Elə-elə yavaş-yavaş bir də gördüm ki, püxtələşmişəm artıq. Çox gözəl. Bə, ali təhsiliniz falan varmı? Ali təhsilim var. Aa, harada təhsil almışsınız? Azərbaycan dövlət, Azərbaycan Beynəlxalq Universitetində. Yəni musiqi ilə əlaqəli olaraq, məsəl üçün, konservatoriya və yaxud inşallah yaxın gələcəkdə Allah adına musiqi kolleci falan. Yaxın gələcəklər. Planda var yəni. Bəli, var. Çox gözəl. Siz ümumiyyətlə necə baxırsınız? Musiqiçinin təhsili önəmlidirmi sizcə? Əlbəttə ki, təbii ki. Tamaşaçı zəngimiz var. Gəlin qəbul edək. Birazdan mən daha ətraflı sizdən cavab alacağım. Alo deyir tamaşaçımız. Buyurun. Alo. Alo. Bəli. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gördük Əsəl xanım. Xoş gördük. Necəsiniz? Yaxşı, gördüyünüz kimi. Çox sağ olun. Yaqut xanım da salamlayıram. Çox sağ olun. Mən də sizi salam. Sizi çox bəyənirəm Yaqut xanım. Çox sağ olun. Çox gəlirsiniz. Necəsiz? Çox sağ olun Əsəl. Çox qəşəng görsənirsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Yaqut xanım, sizə bir sualım var. Buyurun. İlk dəfə sənətə gələndə hansı müğənnisə dəstək olub? Bir də söz deyəcəyim, Yaqut xanım. Bəli. Efirdən sonra mənlə əlaqə saxlaya bilərsiniz. Olar. Siz nömrənizi prodüserlarımız qeyd edir. Birazdan yəqin ki, verilişdən sonra Yaqut xanım sizə əlaqə saxlayar. Başqa sualınız varmı Aysel xanım? Əlaqə kəsildi. Təşəkkür edirəm zənginizə görə. Aysel xanımın sualını cavabsız qoymayaq. Çox təşəkkür edirəm zənginə görə. Aysel xanım buyurdu ki, ilk dəfə sənədə gələndə hansı sənətçi köməyim olub? Kimsə dəstək olub, belə deyək. Valla, açığı desəm... Heç kim? Açığı desəm... Bəli. Eləməyiblər. Çünki bilmirəm, səbəbini bilmirəm niyə. İnşallah o... Siz özünüz müraciət eləmişsiniz, misal üçün, hansısa bir sənətkarlarımızdan ki, misal üçün, mən gənc bir müğənniyəm və mənə dəstək ola bilərsiniz mi? Belə bir şey olub, yoxsa yox? Belə bir şey, açığı deyim, olmuyor çünki biraz utancaq olmuşam. Ona görə heç... Çox yaxşı. Bax, kimləri dinləyirsiniz, kimlərə qulaq asırsınız və belə deyək də, ümumi musiqi məlumatınızı hansı ifaçılardan alırsınız? Bütün bizim sənətçilərimizin demək olar ki, hamısına qulaq asıram. Karifeylərdən tutmuş, bugünə kimi gənc ifaçılara kimi, hətta sizə də qulaq asıram. Təşəkkür edirəm. Çünki mən Azərbaycan musiqisini çox sevirəm. Təbii ki, öz millətimi də, öz millətimi də sevirəm, onun sənətçilərini də sevirəm. Hər birinə böyük hörmətim var, hər birini də dinləyirəm, sevə-sevə. Hansı mahnı modda olursa, onu da dinləyib oxuyuram. Dəbdə olan yəni musiqilərə daha çox sinif verirsiniz. Çox yaxşı. Bax, bizim musiqilərimizi dediniz. Əsasən, mən bilirəm ki, gənc ifaçıların daha çox əksəriyyət hissəsi türk musiqisindən meyillidirlər. Yəni, sizdə də bu maraq varmı? Türk klasik musiqisi olsun, istər pop musiqisi olsun.
Təbii ki, qulaq asıram. Hər gününü bacardığım qədər, əgər ifa edə bilirəmsə, ifa da edirəm, qulaq da asıram. Amma o dərəcədə ən çox öz milli musiqilərimizə üstünlük verirəm. Nəzərə alsaq ki, bu gün Dəbdə olan yəni, türk musiqiləri var. Azərbaycan musiqiləri öz yerində, bunu hamımız bilirik. Yəni, bilmədiyiniz musiqi yoxdur, çox şükür. Sadəcə olaraq, Dəbdə, belə deyək, olur ki, xüsusi musiqilər var. İstər pop janrının ifaçılarının, yəni, olsun Rus estradası da ola bilər, yəni, türk estradası tam olaraq deyil. Yəni, mən bildiyim qədərlə siz elşənliklərində tesis olursunuz. Bax, sizdən müraciət olunurmu ki, misal üçün, türk estradasından falan müğənninin repertuarından olur, təbii ki, olur, mahnı. İfa edirəm. Olur. Siz bunu öyrənmə fikri ilə dinləyirsiniz, yoxsa, misal üçün, bu bugün tələb olunur, ona görə öyrənim, yoxsa ona görə yəni? Təbii ki, bizim... Elşənliklərimizdə hər bir insanın öz istəyi olur, onun təbii ki yerinə yetirməliyik, bu bizim borcumuzdur, biz sənəçiyik. Əgər otoya dəvət alıb gediriksə, bizi sayıb çağırılırıqsa, mütləq insanların da öz qəlblərinə oxşayan musiqiləri onlara çatdırmalıyıq. Təbii ki oxuyuram. Çox gözəl, mən bilirəm ki, bugün bizim tamaşaçılarımızın qəlbini oxşayacaq gözəl repertuarınız var bugün bizim üçün hazırlanmışsınız. Bax, elə o repertuardan bir musiqi indi istəyərdik, növbəti musiqini belə deyək, efirimizdə səsləndirək. Eşidək sizin ifanızda növbəti buyurun, musiqini. Buyurun, dinləyin. Yaşa körlüm, doğ. Atlandım keçtim daştan gel gel ayeva yaşmağım düştü baştan gel gel ayeva mehbet yok mu sende gel gel ayeva yüreğim doldu yaşla gel gel ayeva ateşim var gülüm yok bülbül oldum gülüm yok ateşim var gülüm yok bülbül oldum. Yo, bu işte düşeni Allah'a dan.
düşeni ağlamakta günüm yok. Ben bu eşte düşeni ağlamakta günüm yok. Ben bu eşte düşeni ağlamakta günüm yok. Ben bu eşte düşeni ağlamakta günüm yok. Yağut Hanım çok sağ olun. Kısa bir reklam fasiləmiz var. Reklamlara baxırıq. Ondan sonra burada çok möhtəşəm bir musiqilər olacaq. Diqqətlə baxarsınız bizə, hörmətli tamaşaçılarımız. Buyurun reklamlara baxaq. Thank you.
Çok teşekkürler, çok sağ olun, minnettarım. Galip Hanım çok güzel ifa. Hakikaten benim çok hoşuma geldi, çok beğendim. Hakikaten eşk olsun size. Güzel musikçilerimiz da yani ifaları öz yerinde çok güzel müşahit ettiler. Çok eziyet çektiler. Bəli, bütün harmoniyalar hamısı yerindədir. Əla, ilkin eşk olsun sənə. Və bizim tamaşaçı zəngimiz var. İstəyirəm qəbul eləyək ki, Galip Hanım. Alo deyirik, buyurun. Alo. Bəli. Salam ayaq. Aleyküm əsəlam. Ha, Elza xanım seyirci, bizim Respublikamızın əməkdar artisti, gözəl sənətkarımız, gözəl bəstəkarımız. Xoş gördük sizi. Sağ olun, çox sağ olun. Bir daha salamlayıram mən də sizləri. Təşəkkür edirik. Ələkbə buradadır, Elza xanım. Ələkbə, kimdir ki, sənətdə mənim oğlum yoxdur. Sənətdə mənim sənət yoldaşımdır. Əlbəttə ki, hamısı mənim üçün orada birdir. Bəli. Bizim qonağımız bu gün ama Yaqut xanım Nərman bilirsiniz də yəqin ki. Yaqut xanım. Baxırsınız mı bayaqdan Elza xanım? Baxıram, çox böyük zövq alıram. Yəni ki, doğrudan da bir daha əmin oluram ki, sevinirəm ki, bizim gənclərimiz ümumiyyətlə indi dinləyir, qızım da mənimlə baxır, deyir sanki elə bir Brilliant Dadaşovanın elə bir ki, estrada bizim daha doğru mahnılarımızı belə janrda ilk dəfə deyərdim ki, Brilliant xanım bizim səhnəyə gətirir yenilik tərəfdən. İndi Yaquta baxıram, görürəm ki, Brilliant xanım sanki elə bir ki, onun arzularından biri kimi bu mənim sevindirir. Özü də ki, elə bir sanki elə bir 30-40-cı illərin gözəli. Yəni belə səhnə görünüşü də Yaqutun qeyri-adidir hardasa. Yəni necə deyim, çox cəlb edicidir hardasa. Səhnəyə lazımlıdır belə simalar. Mən uğurlar arzulayıram Yaquta. Əlbəttə ki, Azəri instrumental qrupunun rəhbəri Bahadır müəllimə mən böyük təşəkkürümü bildirirəm ki, belə istedadlı gəncləri o dəstək olur onlara. Onları efirə necə deyim, təmənnasız deyərdim ki, mən bilirəm Bahadırı yaxından tanıyıram. Yəni ki, istedadlı qız oğlan fərqi yoxdur. Hər zaman dəstəyini əsirgə etmir. Sən də təbrik edirəm ki, belə təşəkkür edirəm ki, belə gözəl veriliş aparırsan ayaq. Təşəkkür edirəm, çox sağ olun. Doğrudan çox istedadlısan. Çox sağ olun, ona görə sənin veriliş aparmağın da mənim çox xoşuma gəlir. Hər dəfə böyük zövqlə mən bu verilişi dinləyirəm. Minnətdaram. Elza xanım, gözlənilirmi sizin Yaqut xanımla işbirliyiniz, belə deyək? Əlbəttə ki, inşallah. Yəni yeni bir mahnı təqdim eləyəcəksiniz inşallah Yaqut xanıma, yoxsa belə bir planda yoxdur hələ? Mən özüm, yəni ki, necə deyərlər, bəstəkarlıq ürəyim, qapım, pəncərəm hər zaman istedadlı gənclər üçün açıqdır. Sən özün bilirsən ki, mən sizin kimi istedadlı gənclərə hər zaman təmənnasız dəstək oluram. Bəli, bəli, bəli. O cümlədən oğlum da o sıraya aiddir, oğlum da Ələkbər də. Bəli. Onu Ələkbərə də oradan deyirəm ki, biraz necə deyim, həvəskar olsun, hərəkətli olsun, yoxsa mahnılar qalmayacaq Ələkbər üçün. Ələkbərin çox gözəl, çox gözəl səsi var. Elza xanım, təşəkkür eləyirik. Minnətdarıq, çox sağ olun zənginizə görə. Çox sağ olun, Elza xanım. Təşəkkür edirəm sizə. Allah sizi var eləsin. Həmişə dəstəyiniz üstümüzdən əskik olmasın. Sizi çox istəyirik. Öpürəm, bağırıma basıram dəstəyə görə. Çox sağ olun. Bir daha təşəkkür eləyirik. Bizə digər tamaşaçılarımız da zəng etmək istəsələr, buyursunlar 0999-888-ə zəng eləsinlər. Nömrəni göstərəm bir daha. Görüş ekranlarda. Və düz göstərdim nömrəni, yox. 0999-888 bizim əlaqə nömrəmizdir. Artıq mən əzbərləmişəm bu nömrəni, çox gözəl bilirsiniz. Yəni, ekrana baxmasında mən deyə bilərəm bu nömrəni əzbərdən. Hətta mən deyim ki, gecə-gündüz mən bu nömrəni sayıqlayıram, bunu deyə bilərəm, əmin ola bilərsiniz. Və elə, mən istəyirəm, siz zəng eləyəsiniz, biz söhbətimizə davam eləyək. Elə, Elza xanım zəng elədi, mən belə bir sual mən beynimdə belə deyək, yarandı ki, bax, kimlərlə çalışır Yaqub xanım, hansı bəstəkarlarla çalışır ümumiyyətlə? Ayaz, mən demək olar ki, artıq bir bəstəkarımız, xanım İsmail qızının, çox sevdiyim xanım İsmail qızı, əgər öpürəm onu, bağrıma basıram, əgər baxırsa mənə. Baxmırsa? Baxmırsa yenə də öpürəm. Xanım İsmail qızını çox sevirəm. Mən də salamlarımı çatdıram. Xanım İsmail qızımızın çox gözəl mahnıları var. Onun bir gözəl lirik musiqisini, Sənsizlik adlı musiqisini artıq ifa etmişəm. Klip də çəkilib o mahnıya. İnşallah növbəti həftələrdə görüntülər olacaq. Və xanım İsmail qızıdan başqa bizim çox gözəl, çox hörmətli Kamal müəllimin və sözləri Baba Vəzir oğluna aid olan gözəl bir musiqini ifa etmişəm. Yeri gəlmişkən bugün ifa edəcəm sizin verilişinizdə. Çox gözəl olardı. Elə bax, indi bu məqamda sizin ifanızda eşidək bu musiqini. Necə adlanır? Gözlər yalan deməz. Elə bizim Yaqut xanım da yalan deməz. Gözəl ifasını indi təqdim eləyəcəm. Mütləq baxın birazdan. İndi, indi, elə bu dəqiqə. Buyurun, Yaqut xanım.
birden coşur daşan bir deniz olur. Korkuram garg eder dalgalar beni. Herden göller kimi tertemiz olur. Ele bir sesler ilkbahar beni. Teşekkürler, teşekkürler. Güzel musikiye göre, güzel ifaya göre. Doğrudan da əbəs edeyim mi bilər? Gözler kalbin aynasıdır. Gözler yalan söylemez. Ama bazen o gözlerin daşıyıcısı, o gözlerin məcbur edir ki yalan danışsın. Ama bütün bu hallar da tabii ki baş verir. Bir sözle, esasen kalpte olan, yani ne kadar, yani çok getmir de o ki gizletsin, gözler yalan danışmaya məcbur eləsin. Çok getmir. Çünkü kalple bağlı olan bir, belə deyək də, məqamda ona göre yani gözlere ürək imkan vermez ki çok yalan danışsın. Dərhal o kalbinden ne baş verirse gözlerde hiss olunur. Mən bugün Yaqut xanımın gözlerine hiss edirəm ki o çok razıdır ki bugün çok maraqlı bir program keçir. Mən buna eminim, mən sizin gözlerinizden bunu okuyabilirim. Tamaşaçılarımız da yəqin ki bizim gözlerimizden səmimiyyətleri okuyabilirler. Görürsünüz ne güzel bir mövzudur. En azından bize danışma imkanı yarattı. Ve xüsusi bir mövzu da məstirəm indi biz açaq o mövzunu. Siz müsabiqə iştirakçısı olmuşsunuz. Lilizya televiziyasında yayınlanan Azərstar programının, belə deyək, Azərstar şousunun müsabiqəsinin ifaçısı olmuşsunuz, iştirakçısı olmuşsunuz, finalçısı olmuşsunuz hatta. Bax elə ondan istəyərdim danışaq ki, bax finalı mən şəxsən bilmirdim. Finala qədər nələr baş verirdi, kimlər dəstək olurdu, hansı musiqilərlə çıxış eləyirdiniz, belə deyək də, hansı, daha çox hansı repertuarla çıxış eləyirdiniz müsabiqə zamanı? Buyurun, özünüz izah edinizə. Çox sağ ol, təşəkkür edirəm. O illəri mənim də yadıma saldınız. 2008-ci ildə olmuşdu. 3 il öncə artıq. Bəli.
Azərçılar müsabiqəsi və mən finala da çıxdım, hətta 5-ci yerə qədər gəldim. Orada Ayaz ən çox bəstəkar mahnıları ifa edirdim. Bəzən mən qınayırdılar ki, orada belə mahnılar oxuma, biraz bəstəkar mahnılarına çox üstünlük vermə, biraz estrada. Estrada, yo, estrada da deyilmirdi. Elə deyilirdi ki, ən çox hansı Türk musiqisinə üstünlük ver, belə. Amma mən yenə də bildiyimi eləyirdim, ancaq bəstəkar mahnıları ifa edirdim orada. Bizim gün kimi gözəl mahnılarımız var. Onları ifa etdim. Bu saata qədər də, yəni bir qüvvət deyim, sözünüzə qüvvət olaraq bir şey demək istəyirəm ki, elə bu saata qədər bizim tamaşaçılarımız da görürlər ki, çox gözəl bir repertuar sərgiləyirsiniz. Elə Kamal müəllimin də gözəl bir musiqisini ifa elədiniz. Eyni zamanda ondan əvvəl, belə deyək də, bizim gözəl bəstəkarlarımızın musiqilərini, diğer gözəl bəstəkarlarımızın musiqilərini ifa elədiniz. Eşitdim bayaq, deməli, nişan aldım, yaşa könül musiqisi. Yox. Mənim yadımdan çıxdı. Hamısı həyəcandan da bir dəqiqə deyəcəm sizə. Yaşa könül musiqisi kimin idi? Bax, görürsünüz, bizim üçün ayıb olaraq onu bilməmək. Orada yazılıb, yəqin sizdə. Bəli, yazmışam. Hacıxan Məmmədov. Yadımdan çıxdı. Əslində, ona görə mən bunu düşünməyə, özümü düşünməyə vadərlədim ki, biz unutmamalıyıq belə bəstəkarlarımızı. Biz gəncik, yəni ən azından belə deyək də, bizim bu qabahətimizi bağışlamaq olar haradasa. Çünki biz gəncik, onlar öz dövrlərində yazıb yaradan gözəl bəstəkarlarımız, amma yenə də Azərbaycanımızın, belə deyək də, musiqisini, Azərbaycanımızın gözəl melodiyalarını məhz o insanlar yazıblar. Hacıxan Məmmədov, ruhu şad olsun. Həqiqətən çox gözəl, Mikayıl Müşfiqin sözləri. Əsas mən nəyi demək istəyirəm? Bax, elə musiqiləri siz bayaqdan sərgiləyirsiniz, mən sözümü ona gətirmək istəyirdim. Yəni, tamaşaçı artıq bəllidir ki, siz bu gözəl ifaları əgər edə bilirsinizsə, yəni bu hər gəncin işi deyil. Siz belə bir repertuar sərgiləyə bilirsinizsə, bu da hər gəncin işi deyil. Digər sonra bəstəkarların yəni ifalarını belə deyək də onların yazdığı əsərləri biz eşidəcəksiniz ifanızda. Həm də söhbətimizə bayaq qaldığımız yerdən davam edəcəm o reklamlardan sonra. Reklamlara baxırıq, hörmətli tamaşaçılarımız, burada biraz gərginlik yaşandı, ən azından həyəcandır. Mənə gəlir ki, həyəcan həmişə lazımdır. Məs siz hörmətli tamaşaçılarımızın qarşısına çıxdığımızda mənə gəlir ki, həmişə həyəcanı hiss etməliyik. Reklamlara baxaq, biz də biraz həyəcanımızı atmış olarıq. Buyurun baxaq. Reklamlardan qayıtdıq. Solaya baxsın hörmətli tamaşaçılarımız. Bu gün bizim qonaqlarımız var. Bilirsiniz, artıq verilişimizin əsas qonağı Yaqut xanım Nərmandır və o tək gəlməyib, bilirsiniz. Artıq bir neçə dəqiqədir ki, artıq onlar bizə çox gözəl bir repertuar sərgiləyir. Mən bunu əminliklə söyləmək istəyirəm. Bilirəm ki, xoşunuza gəlir. Ona görə repertuarın gözəl seçimi. Yəni, bütün bunlar hamısı sizin ürəyinizcə olduğuna görə, mən ona görə də əminliklə deyirəm ki, çox gözəl bir musiqiçilər, belə deyək, Azərbaycanımızda salib seçilən musiqiçilər. İndi Azəri qrupu olaraq sizə gözəl bir musiqi təqdim edəcəklər. Gəlin, eşidək onların ifasını. Azəri instrumental ansamblinin ifasını eşidirik, buyursunlar.
Təşəkkürlər, bravo. Eşq olsun bizim gözəl musiqiçilərimizə. Mən soyadaşım olan Bahadır Qasımlının rəhbərliyi Etiazəri instrumental qrupuna dərin təşəkkürlər. Çox sağ olun. Çox gözəl bir musiqi ifa elədiniz. Həqiqətən bəyənilsin. Eşq olsun sizə. Yaqut xanım, bax bu gözəl musiqiçilərlə sizin işbirliyiniz nə vaxtdan yəni başlayır? Artıq 6-7 ay var. 6-7 ay. Bəli. Repertuar seçimində yəqin ki məsləhətləşirsiniz ansamın. Əlbəttə ki, sağ olsun. Uşaqlar hamısı bir-bir öz fikirlərini bildirdilər. Təbii ki, çox savadlı, istedadlı uşaqlardır. Mənim fikirlərimdən üst-üstə düşdü. Ən çox da təşəkkürümü Nahidə bildirirəm ki, bunu oxu, onu oxu, Bongidə Nahid. Çox gözəl ideyalar var Nahidin. Nahid özü də oxuyur. Ələkbər, Ələkbər. Yox. İdealar. Ələkbər oxuyur. Yox, Ələkbərin çox gözəl səsi var. Bizim oxumur. Elə bizə az öncə zəng edən gözəl sənətkarımız Əza xanımın oğlu. Bəli. Ələkbər qardaşımız. İnşallah yaxın gələcəkdə Ələkbər təbii çox qəşəng skripka çalır, amma bilmirəm oxuyur ya yox. Oxuyursan? Oxumur. Bəs Yaqut xanım deyir oxusun. Çox gözəl səsi var, ifası çox gözəldir, amma oxumur. Xüsusi bir vaxt ayırarıq, Ələkbərin səsini eşidərik. İnşallah. O, mən əminəm ki, yaxşı oxuyur, çünki Əza xanımın oğludur. Ona görə də mən bilirəm ki, o istedad elə skripka alətində də özünü biruzə verir. Sizin, bax, sualım olacaq, indi zəngimiz var, xəbər olunur ki. Zəngimizi qəbul edirik, alo. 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 Bəli, Vidadi müəllim, eşidirik sizi, buyurun. Salam əleyküm. Əleyküm əsəlam. Biz bu verilişə baxırıq. Bəli. İşləyik, çox belə xoşumuza gəldi bu veriliş. Təşəkkür edirəm. Mədəniyyət Departamentinin adından danışırıq sizinə. Çox gözəl. Nev şirkətinin. Çox gözəl, çox gözəl. Ondan zəkin, bu verilişiniz bizim çox xoşumuza gəldi. Təşəkkür edirəm, Vidadi müəllim. Yaqut xanımın o ifası da həddindən artıq. Biz Mədəniyyət Departamentinin adından böyük ona salamımızı çatdırırıq. Çox sağ olun. Alo. Çox sağ olun, çox təşəkkür edirik, Vidadi bəy. Sağ olun. Çox sağ olun. Vidadi müəllim, çox sağ olun. Təşəkkür edirik zənginizə görə, gözəl sözlərinizə görə. Oranın mədəniyyət şöbəsinin salistiyəm artıq orada. Çox sağ olsunlar dəstəyə görə, zəng elədilər. Çox sağ olsunlar. Çox sağ olsunlar. Bax, bizə zəng eləyən digər tamaşaçılarımız, zəng etmək istəyən tamaşaçılarımız olsalar, onlar üçün də nəzərinizə çatdıraq bir daha. Mənim çox yaxşı əzbərdən bildiyim bir nömrə var, o da bizim 0999888 nömrəmizdir. Solon daimi əlaqə telefonudur. Siz zəng eləyə bilərsiniz, bizə qoşula bilərsiniz. Bizim qulağımız Yaqut xanıma öz suallarınızı və ürək sözlərinizi bildirə bilərsiniz. Amma mən isə suallarımı və ürək sözlərimi Yaqut xanımın növbəti ifasından sonra bildirəcəm. Yaqut xanım, növbəti ifanı işləyək sizdən. Növbəti ifa sizlər üçün buyurun. Buyurun. Gülüver şimdi beni gözüne alıver şimdi nefsimi geldi susadı aşka benimle bir bütün oluver şimdi ikinci bahar yaşıyorum. Thank you.
düşündüm sensiz nasıl yaşanacaklar. Gözlerimde canlanacak yaptığın haksızlıklar. Güçlendim, her şey bambaşka olacak. Döndüm bak, geldim şimdi. Bugünü aslında nasıl sabırla bekledim. Seni anlatırken görme, seni anlatabilme. Geçmişi senden geri almak bütün umudumdur. Olma sakın, kapı açın, arkanı dönme çık. İstemiyorsun artık, bir zamanlar acımadın sen de bana. Yalnız kaldım, yıkılmadım, ayaktayım, onu yaşadım. Şimdi karda meydan okuyorum hayata ben sana. Gönlüm doluyor aşkla, barıştık bak hayatla. Başladı yaşamaya. Geçmişi senden geri almak bütün umudumdur. Olma sakın, bırak bırak arkanı dönme çık. İstemiyorsun artık, bir zamanlar acımadın sen de bana. Yalnız kaldım, yıkılmadım, ayaktayım. O yaşadı ben yaşıyorum. Başımı karla meydan okuyorum hayata ben sana. Gönlüm doluyor aşkla, barıştığımda hayatla. Bravo, teşekkürler. Hakikaten çok maraqlı repertuarlar. Eşk olsun size, eşk olsun. Hem musiqiçilerimize, hem Yaqub xanım size. Çok maraqlıdır. Biz belə danışdıq da, bayaq Azərbaycan müsabiqəsindən danışdıq, Lizer televiziyasında yayımlanırdı və 2008-ci ildə səhv etmirəmsə, bir daha, ola bilər yadından çıxdı, ona görə edirəm səhv etmirəmsə. Deməli, 2008-ci ildə Azərbaycan müsabiqəsi, bax, sizə bu müsabiqə nəyə qazandırdı, sizin öz fikrinizcə? Müsabiqədə təbii ki, irəliyə doğruluğu qarşıma məqsəd qoydum, çünki İnsan hayatta, biz artık gəncik de, insan hayatta yaşa-yaşa, görə-görə o staj deyirlər de, necə? Artır. Təcrübə. Təcrübə, özür istəyirəm. Təcrübəsi artır. Təbii ki, mən də təcrübə yığa-yığa, inşallah, yaxşı olar hər şey. İnşallah. İnanırıq, biz çox inanırıq. Bax, siz qeyd elədiniz ki, müsabiqə sizə çox şey verdi və məqsəd qoydunuz qarşısına. Hansı məqsədlərdir o? Nə kimi məqsədlərdir? Bax, bu gün artıq 2011-ci ilin belə deyək də, birinci ayını yaşayırıq və irəlidə inşallah ilimizin çox gözəl belə deyək, günlər bizi gözləyir, inanıram. Və siz də bir musiqiçi olaraq tamaşaçılarımız üçün hər hansı bir planınız varmı ki, misal üçün, yəni növbəti aylarda, növbəti günlərdə siz tamaşaçılarınızı təəccübləndirəsiniz və ya sevindirəsiniz, yəni hər iki hal baş versin də belə deyək. İnşallah, təbii ki, arzularım çox böyükdür. İstərdim. Məqsəd qarşıma onu qoymuşam. Hansı məqsəddir o? Nə kimi məqsəd? Konsertdir mi? Kliplərdir mi? Saçın, çox tanınmış bəstəkarlarla işbirliydi mi? Hamısı dedim əslində. Təbii ki, hamısı olacaq inşallah. Ancaq irəliyə doğru getməkdir fikrim. Məqsədim də budur ki, sevilən, seçilən. Təbii ki, bir çox bizim sənətçilərimiz var. Çox dəyərli, sevilən, seçilən, tərbiyəsinə görə, hər ifasına görə. Seçilən sənətçilərimiz var. Təbii ki, onlardan örnək də götürməliyik. Ancaq irəli. Misal üçün, hansı sənətdə olan, yəni bizim musiqi camiəmizdə olan gözəl sənətkarlarımızın, xanım ifaçılarımızın hansının sənət yolu sizin üçün, belə deyək də, örnəkdir məhz? Məhz o insan, hansı insandır ki, onun sənət yolu, ümumiyyətlə, həyatda tutduğu mövqə sizi
ganiyedir ve siz de istəyirsiniz ki bax, o insanın belə deyək də həyatda irəlilədiyi kimi, sənətdə irəlilədiyi kimi bax, bu məqamlar sizə də baş versin. Hansı insandır o, hansı ifaçımızdır? Təbii ki, mən qeyri-adi ifaları çox sevirəm. Aha. Qeyri-adi imic. Kimin ifasını misal? Qeyri-adi ifa. Ezxan Seycan'ı çox sevirəm. Aha. Onun ideyaları çox gözəldir, çox maraqlıdır, baxımlıdır. Ekstravagant sənətkarımızdır Ezxan'ın. Hər şey sayılır. Çox sevirəm. İstər repertuarı ilə, istər geyim tərzi ilə. Hər bir şeylə, tərbiyəsi ilə, davranışı ilə. Sözsüz, əlbəttə ki, onlar özümə bax, öz yerlərində olur. Çox gözəl örnəkdir bizim gənclər üçün. Başqa? Başqa çox sevirəm. Bütün sənətçilərimizə demək olar ki, qulaq asıram. Brilliant xanım Dadaşovanı xüsusilə çox sevirəm. Aha, Brilliant xanım, salamlarımızı çatdırırıq. Brilliant xanıma bizim gözəl sənətkarımız. Çox Brilliant sevirəm. Brilliant xanım həqiqətən gözəl sənətkardır, eyni zamanda yazıq xanım. İdeal qadındır, ideal. İdeal xanımlar adları səsləndi burada və bizim tamaşaçımız görə bizimlə razılaşacaq. Alo. Alo. Fərəməz bəyim, salam aleyküm. Salam, salam. Xoş gördük sizi. Sizi və qonağımızı salamlayıram. Təşəkkür edirik, çox sağ olun. Bu, mədəniyyət kişisidir. Səttar və Azad adına Mədəniyyət Sarayının Dövlət Nev Şirkətinin. Çox gözəl, Fərəməz. Mədəniyyət Sarayıdır. Biz o xanıma xoş gəldin və onu təbrik edirik. Və çox sağ ol edirik o xanıma. Çox sağ ol. Bizim tədbirlərdə o xanım çox yaxından iştirak edir. Elə bu yeni il bayramı münasibəti ilə Sumqayıtda biz uşaq, nevçi uşaqlar qarşısında keçirdiyimiz böyük yeni şənliklərində çox böyük xoşagəlimli ifaları ilə iştirak etdi. Ona görə mən kollektiv adından sizin studiya və eləcə də o xanıma öz təşəkkürümü bildirirəm. Çox sağ olun, çox təşəkkür edirəm. Çox təşəkkür edirik, çox sağ olun zənginizə görə, minnətdarıq gözəl sözlərinizə görə. Sizin deyəcək sözləriniz var mı? Çox sağ olsunlar, hər bir zəng vuran tamaşaçılara çox təşəkkürümü bildirirəm. Yaxın, mən düşünürəm ki, siz eyni zamanda bax, məqsədlər dediniz. Məqsədlər arasında yəqin ki, duetlər falan var. Və bu duetlərdən biri olub artıq. Hansı ki, yəni bu da məqsədlərinizdən biri idi. Elariz Məmmədoğlu ya sizin duetiniz olub, səhv etmirəmsə. Bəli. Bu neçənci il olub? 2009-cu ildə. 2010. 2010-cu ildə. 2010. Bir il öncə. Elariz Məmmədoğlu, hansı bəstəkarı musiqisini, yəni duet ifa etmişdiniz? Nadir Əzimovun çox gözəl bir musiqisi olub. Ömür boyu artıq o mahnı FM dalğalarında da səslənib. Çox gözəl bir musiqidir. Sonra işbirliyiniz davam etdirmi Elarizlə yoxsa? Elariz müəllimlə, Elariz müəllim burdan salamlayıram Elariz müəllimlə. Mən də salamlarımı çatdıram. Baxırsa baxmırsa yenə də salamlayırıq. Əziz dostumuz, qardaşımız. Elariz müəllim elə bir insandır ki, yəni axtarır da gənc ifaçı. Məndən əlavə 2-3 nəfər də gənc xanımla ifa edib, çox uğurlu alınıb mahnıları da. Təbii ki, sənətçi axtarışdadır. Əbədi heç bir şey yoxdur. Bir mahnı, sonra növbəti bir gənc ifaçı oxuyur. O da o yolu tutub oxuyur. Çox yaxşı. Amma bugün biz sizin belə deyək də, sənət yolunuzdan danışırıq. Sizin yəqin ki, qarşıda planlar da var, yenə də növbəti ifaçılarına duet oxumaq planınız. Yəqin ki, var, yoxsa yox. Bundan sonra yalnız solo ifalara. Solo, kariyera. Solo. Hə? Əlbəttə ki, solo. Solo proqramda söz versinizdə bundan sonra. Bəli. Hələ ki, duetlər olmayacaq, ancaq solo ifalar, solo proyektlər Yaqut xanımın ifasında, Yaqut xanımın təqdimatında olacaq sizlər üçün. Hörmətli tamaşaçılarımız, indi zəngimiz var, zəngimizi qəbul edirik. Alo deyirik. Alo. Bəli, salam. Əleykümə salam. Sizi Qurban Abbasovadan, Mədəniyyət Sarayının bədii rəhbərinə rahat eləyir. Çox gözəl, Bəhə xanım. Gözəl gününüz olsun. Mən də o gözəl xanımı çox gözəl tanıyıram. Yəni bizim tədbirlərdə, yəni Neft Şirkətinin tədbirlərində çox fəal iştirak eləyib. Bəli. Biz ona uğurlar arzulayırıq. Ona təşəkkürümüzü bildiririk. Çox sağ olun. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Zənginizə görə. Təşəkkür edirəm. Mən gəlir ki, reklamlara getməyin vaxtıdır. Gedir reklamlara. Biz də televiziyasında reklamların vaxtı, hörmətli tamaşaçılarımız. Reklamlara çox qısa olacaq. Reklamdan sonra dərhal bizə baxın.
sözümü ona göre de yok deyirəm. Teşekkürler, çok güzel. Yaqut xanım, çok maraqlı repertuarınız var. Mən doğrudan təəccüb edirəm. Repertuarı hardan tapsınız bu? Doğrudan mı çok üzerinizde işleyirsiniz böyle deyək? Çok, elbette ki. Deməli ki, doğrudan mən elə başa düşürəm ki, mən də belə bir qanaətə gəlirəm ki, yoldaş Qasımov. Mən belə bir qanaətə gəlirəm ki, doğrudan əməlli başlı iş gedir. Bu heç də asan məsələ deyil, hörmətli tamaşaçılarımız. Mən bilirəm ki, çox hörmətli tamaşaçılarımız sizin bax bu əziyyətinizi, gördüyünüz bu işləri qiymətləndirir. Əminəm buna. Doğrudan da hiss olunur bütün bunlar. İş görülüb. Bax, hamısı yerli yerində ritmlərə belə deyək, yer ayrılmaq, qarmoniyalara və eyni zamanda müşayiətlərə çox gözəl, çox gözəl hər bir şey öz qaydasında. Eşq olsun Azəri instrumental ansamblı. Təşəkkürlər Bahadır Qasımlıya. Ələkbər Qasımova da, İlyasa, Qasımovlar. Nahidə, Qasımovlar, maşallah, İskender, çox sədaqlı insanlardır, bilirsiniz. Bizim çox elə gözəl xanım sənətkarımız Nisa xanım Qasımova, Gözsüz Qasımova, gözəl böyük sənətkarımız Alim Qasımov, Raman Qasımova, Fidan Qasımov, Qasımovlar. Maşallah. Həqiqətən çox sədaqlı insanlardırlar. İndi ola bilər ki, ən zəifi mənəm Qasımova arasında. Amma sənin... yani belə gözəl sənətkarların, sənətkarlardan sonra özümü zəif hiss etməliyəm, ola bilər. Bu normal bir şeydir. Normal, amma biz yenə də güclüyük, biz ümumiyyətlə güclüyük. Və təşəkkür edirik sizə. Çox sağ ol, Ayas. Yaxşı ki gəldiniz, əhval-ruhiyyəmiz yüksəldi. Çox sağ ol. Doğrudan çoxdan eşitmədiyiniz musiqiləri eşitdik. Çox maraqlı həm söhbət oldunuz Yaqut xanım. Təşəkkür edirik bir daha gəlişinizə görə. Mən də sizə təşəkkür edirəm Lider kanalının bütün rəhbərliyinə. Rejissorlara, operatorlara, bütün əziyyəti, zəhməti olan insanlara çox sağ olun deyirəm, təşəkkür edirəm. Əziyyətinizi halal edin. Çox sağ olun, eşq olsun. Vallahi alqışlayıram mən sizi və hamınıza bir daha təşəkkür edirəm. Həm Yaqut xanıma, həm də onun, bax, onunla bərabər gələn bu gözəl ansamblə, Azəri instrumental ansamblinə təşəkkürlər. Bahadır mənim, minnətdarım, çox sağ olun, var olun, hamınız çox sağ olun musiqiçilərimiz. Və hörmətli tamaşaçılarımız, sizlər sağ olun. Sizlər çox sağ olun ki, bax, siz varsınız, yaxşı ki varsınız. Varlığınız üçün çox sağ olun və bizim bu gözəl musiqiçilərimizə, ümumiyyətlə bizə qiymət verən məhz siz hörmətli tamaşaçılarımız, buna görə minnətdarıq sizə. Çox sağ olun, var olun. Sabah sizinlə mütləq inşallah görüşəcək. Özünüzə yaxşı baxın, sağ olun. Sonda növbəti mahnı gələcək sizin ifanızda. Buyurun. Təbii ki, buyurun. Thank you.
fayton bizim olaydı, yolun uzun olaydı. Yarın bize gelende gece uzun olaydı. Fayton bizim olaydı, yolun uzun olaydı. Yarın bize böyle gece gelende gece uzun olaydı. Azizim boyuna oyna bakım oyuna, o gün olsun biz gene subayların toyuna. Canım bir deste, el çıkar şemen üstte, güller el eser.